Füzuli şəhəri Hadrutdan sonra oktyabrın 17-sində azad edildi. Ermənistan ordusu bizi məhz digər istiqamətdə gözləyirdi. Ancaq müharibə qaydalarına əməl edərək, strateji planlaşdırmanı düzgün icra edərək, biz Cəbrəldən sonra Hadrutu, ondan sonra Füzulini işğaldan azad etdik. Redaktor.az xəbər verir ki, bunu Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev Hadrut qəsəbəsində Azərbaycan bayrağını qaldırdıqdan sonra hərbi əməliyyatların gedişi barədə danışarkən bildirib. Dövlətimizin başçısı deyib, artıq Hadrut bizim əlimizdə olan zaman Ermənistan rəhbərliyi, rəsmi şəxslər və eyni zamanda Ermənistanın dəyirmanına su tökən bəzi xarici jurnalistlər bəyan edirdilər ki, Hadrut ermənilərin əlindədir. Mən bugünə qədər başa düşə bilmirəm ki, Ermənistan rəhbərliyi nə üçün öz xalqını aldadır. Biz dəqiq bilirdik ki, Hadrut bizdədir. Biz bilirdik ki, artıq Ermənistan ordusu burada tamamilə məhv edilib və sağ qalan erməni hərbçilər buradan qorxaqcasına qaçıb dağlarda gizlənmişdilər. Prezident İlham Əliyev deyir ki, Hadrutun azad edilməsindən sonra biz Şuşaya istiqamət götürdük. Şuşa əməliyyatının uğurlu keçirilməsi üçün məhz Hadrutu azad etmək önəmlidir. Hadrutun azad edilməsi Şuşa əməliyyatının uğurlu keçirilməsində önəmli rol oynayıb. Yenə də düşmənin bizi gözləmədiyi istiqamətdən Şuşaya yaxınlaşdıq. Dağlardan, dərələrdən, sıldırım qayalardan keçərək, o qayaları dırmaşaraq biz Şuşanı işğalçılardan azad etdik. Ona görə Hadrut əməliyyatı dünyanın hərb elmində xüsusi yer tutacaq deyə Prezident vurğulayıb. Pandemiya fonunda 2020-ci ildə dövlətin məşğulluq və sosial rifaha dəstək tədbirləri ölkənin 4 milyon 800 min nəfərini əhatə edib. Konkret nöqtəz xəbər verir ki, bunu Milli Məclisin iclasında Başnazir Əli Əsədov deyib. Onun sözlərinə görə ötən il 600 min işsiz və o cümlədən xüsusi karantin rejimi dövründə gəlirini itirmiş şəxslərə yaşayış minimumu həcmində 190 manat bir dəfəli ödəniş edilib və bu məqsəd üçün 450 milyon manat vəsait xərclənib. Ölkədə özünə məşğulluq proqramının əhatə dairəsi də genişləndirilib. Proqram 12.200 işsiz və iş axtaran az təminatlı şəxsi əhatə edib. Məşğulluq və sosial rifahın dəstəklənməsi üzrə 610 milyon manat vəsait xərclənib. Başnazir əlavə edib ki, 2020-ci ildə pandemiyanın təsirlərinin azaldılması məqsədi ilə sahibkarlıq subyektlərinə maliyyə dəstəyinin göstərilməsi üçün 461 milyon manat vəsait ayrılıb. Həmçinin qeyd edilib ki, 115 milyon manat həcmində də vergi güzəştləri tətbiq edilib. Millət vəkili Fazil Mustafa karantin dövründə qaydaların yumşaldılmasından, toyların keçirilməsindən danışıb. Redaktor.az xəbər verir ki, o sosial məsafə gözləməklə 2-5 masa ətrafında yaxud vaxt məhdudiyyəti ilə 3 saat toyların keçirilməsinə icazə verilməsini doğru hesab etdiyini deyib. Millət vəkili 50 nəfərin iştirakı ilə toyların keçirilməsinə icazə verilməsini təklif edib. Bizim gücümüz ancaq təklif verməyə çatır. Biz doğru yolu göstərərək operativ qərargah məsələləri ölçür-biçir, ümumi dinamikanı gözdən keçirir və sonra qərar verir. General Rövşən Əkbərovun həbsi diasporla işi üzrə Dövlət Komitəsinin keçmiş sədri Nazim İbrahimov üçün ciddi baş ağrısına çevrilə bilər. Publika.az xəbər verir ki, generalın ittiham olunduğu qətl hadisəsində Nazim İbrahimovun adı da keçir. Rəsmən təsdiqlənməsə də Rövşən Əkbərovun iş adamı Elçin Əliyevin qətlində ittiham edildiyi bildirilir. Elçin Əliyev 2001-ci ildə Ukraynanın paytaxtı Kiyevdə qətlə yetirilib. Mərhumun anası Səmayə Əliyeva oğlunu Rövşən Əkbərovun qətlə yetirdiyini deyir. O hadisə də həmçinin Nazim İbrahimovu da iddiam edir. Səmayə Əliyeva bildirib ki, artıq onu prokurorluğa çağıraraq dindiriblər. İki gündür bu işlə bağlı çağırırlar. Deyəsən, ədalətin zəfər çalmasına az qalıb. Mən də hadisə barədə bildiklərimi dedim. 20 ildir bu barədə danışmadığım mətbuat orqanı qalmayıb. Jurnalistlərə təşəkkür edirəm. Dediklərimi həmişə işıqlandırıblar. Ümid edirəm ki, iş obyekti araşdırılacaq və günahkarlar nəhayət cəzasına çatacaq, deyə Səmayə Əliyeva əlavə edib. O prokurorluqda Nazim İbrahimovun da bu məsələdə təqsirkar olduğunu deyib. İşin başında Rövşən Ələkbərov dayanır. Ancaq onunla yanaşı Nazim İbrahimov da bu işdə günahkardır. Səmayə Əliyevanın prokurorluğa çağırılarak ifadəsinin alınması Rövşən Əkbərovun qətil hadisəsinə görə həbs olunması barədə iddiaların əsassız olmadığına şübhələri artırır. Bu halda həmin vaxt Ukraynada Azərbaycanın səfiri olan Nazim İbrahimovun da məsuliyyətə cəlb olunacağı istisna edilmir.
Sabah prezident yanında əhv məsələləri komissiyası özünün son iclasını keçirəcək. Bu barədə komissiyadan bildirilib, məlumata görə iclasda müraciətlərə baxılacaq və yekun siyahı ölkə başçısına göndəriləcək. Təxminən 1500 nəfərə yaxın müraciətə baxan komissiya üzvləri onların əksəriyyətinə müsbət cavab verib. Məlumatda o da qeyd olunur ki, martın 18-də prezident tərəfindən əhv sərəncamı imzalanacaq. Siyasi məhbuslardan kimin siyahıya daxil olmasına gəlincə bildirilib ki, bu kateqoriyadan olan şəxslərin adı əhv imzalanan günü müəyyən olunduqdan komissiya üzvləri bu barədə məlumatsızdırlar. Sərt qapanma əhalinin müəyyən təbəqəsinin yoxsullaşmasına gətirib çıxaran amillərdən biridir. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu ARB24-ün iş vaxtı verilişinin açıqlamasında millət vəkili Fazil Mustafa deyib. O bildirib ki, bayram günlərində vətəndaşların bölgələrə gediş-gəlişinə şərait yaradılmalıdır. Pandemi ilə mübarizəmiz hələ də davam edir. Hər nə qədər yumşaldılmalar tətbiq olunsa da, qapalı qalan yerlər də var. Həmçinin karantin davranış qaydalarına əməl edilməsi üçün qanunvericiliyə də dəyişiklik edilib. Qaydaların pozulmasına görə cərimələr artırılıb, sosial məsafə əməl edilməsini tələb edilir. Hesab edirəm ki, sərt qapanmaya getmək sahibkarlar və vətəndaşlar üçün ciddi problemlər yarada bilər. Biz bütün təbəqələri düşünərək və bayram günlərində daxili turizmi də nəzərə alaraq insanların bölgələrə getməsinə imkan yaratmalıyıq. Bu, həm Bakının yükünün azalmasına, həm də yerlərdə yaşayış obyektlərinə nəzarət güclənməsinə səbəb olacaq. Son günlərdə Ermənistan hökuməti komandalarında erkən seçkilərin keçirilməsi məsələsinə aydınlıq gətirmək üçün ciddi addımlar atır. Bu barədə Ermənistanın PAS nəşri yazıb. Qəzetin mənbələrinə istinad edərək verdiyi məlumata görə son iki gündə baş nazir Nikol Paşinyan və Mülki Müqavilə partiyasının bir neçə tanınmış nümayəndəsi, həm partiya elitası, həm də regional rəhbərliklər və böyük şəhər bələdiyyələrinin rəhbərləri ilə görüşlər keçirirlər. Onlar bölgələrdə hökumətin, konkret olaraq isə Paşinyanın reytinginin nə yerdə olduğunu öyrənmək istəyirlər. Artıq aydın təlimat verilib. Erkən seçkilərdə daxil olmaqla hadisələrin istənilən inkişafına hazır olmaq lazımdır. Yenidən qəzet mənbələrinə istinad edərək Paşinyanın 23 mart tarixinə qədər istefa qərarına gəldiyini və hətta bəzi məlumatlara görə hər şey yaxşı getsə bunun bugün və ya sabah baş verə biləcəyini yazır. Bu təqdirdə Ermənistanda may ayında erkən seçkilər keçiriləcək. Xatırladaq ki, Ermənistan silahlı qüvvələrinin baş qərargahının 25 fevralda bəyanat yayaraq Nikol Paşinyanın hakimiyyətinin istefasını tələb etməsindən sonra ölkədə siyasi böhran daha da dərinləşib. Nikol Paşinyan isə bəyanatı çevriliş cəhdi ilə qiymətləndirərək qərargah rəisi Onik Qasparyanın vəzifəsindən azad edilməsi barədə qərar imzalayıb. Baş nazir bunu çevriliş cəhdi adlandırıb və dərhal Qasparyanın vəzifəsindən azad edilməsi barədə qərar imzalayıb. Prezident Armen Sarkisyan isə bu sənədi iki dəfə imzalamaqdan imtina edib. Bu yaxınlarda isə Paşinyan Artak Davutyanın baş qərargah rəisi vəzifəsinə təyin edilməsi üçün prezidentə ərizə təqdim etdiyini açıqlamışdı. Hazırda bu vəzifəni silahlı qüvvələrin keçmiş baş qərargah rəisinin müavini Stepan Qatsyan icra etməkdədir.